Gəncədə Sovet hakimiyyəti illərindən qalan köhnə orta məktəb sökülərək yerində yenisi inşa olunur. Məhəmməd Hadi adına 10 nömrəli məktəb 760 şagirdə xidmət edəcək. Yeni tikilən məktəbin müasir standartlara cavab verəcəyi bildirilir. Məktəbin 2 dənə idman zalı olacaq, laboratoriyalar olacaq, 2 dənə informatika, 2 dənə biologiya, 2 dənə fizika, 2 dənə kimya, basenisi, qazanxanası, nasosxana hamısı yenidən qurulub, yenidən tikilir. Yeni məktəb 4 binadan ibarət olacaq. Bu da daha çox şagird kontingentinin təhsil alması üçün əlavə imkanlar yaradacaq. Artıq tikinti işlərinin 40% başa çatıb. İşlər normalar daxilində davam etsə, yeni məktəb bu ilin dekabr ayında istifadəyə veriləcək.